Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Astov xəbərin saat 14 olan buraxılışını təqdim edirik. Əvvəlcə bu saatın əsas xəbər başlıqları ilə tanış olaq. Prezident İlham Əliyev cəmiyyətin həssas qrupu olan qadın və yetkinlik yaşına çatmayan məhkumlar üçün Bakıda yeni inşa olunmuş müasir penitensiar müəssisələrdə yaradılan şəraitlə tanış oldu. Artilleriya bölmələrində döyüş hazırlığı daha da gücləndirilir. Şərti düşmən hədəfləri sərras atəşlə məhv edildi. Türkiyənin ev sahibliyi ilə Ukrayna-Rusiya danışıqlardan növbəti raundu keçirilir. Görüşün detalları ASTV Xəbərdə. İndi isə ətraflı. Prezident İlham Əliyev cəmiyyətin həssas qrupu olan qadın və yetkinlik yaşına çatmayan məhkumlar üçün Bakıda yeni inşa olunmuş müasir penitensiar müəssisələrdə yaradılan şəraitlə tanış olub. Məhkumların cəmiyyətə reinteqrasiyası, onların yaşayış yerlərinə yaxın ərazilərdə cəza çəkmələri üçün paytaxt və bölgələrdə müasir penitensiar infrastrukturun qurulması istiqamətində mühüm addımlar atılır. Və bu müəssisələrin qurulmasında ən qabaqçıl beynəlxalq standartlara istinad edilir. Prezident İlham Əliyev qadın və yetkinlik yaşına çatmayan məhkumlar üçün yeni inşa olunmuş müasir penitensiar müəssisələrlə tanış olub. Ötən əsrin 30-cu illərində inşa olunmuş və dövrün tələblərinə cavab verməyən müəssisələrin əvəzinə inşa edilmiş yeni müəssisələrdə məhbusların saxlanması üçün nümunəvi şərait yaradılıb. Onların faydalı işlə məşğul olmaları üçün istehsalat sahələri təşkil olunub. İstirahət, psixoloq, ibadət və digər otaqlar ayrılıb. Hər iki müəssisədə məhkumların asudə vaxtlarının səmərəli keçirilməsi məqsədilə idman sahələri, təhsil və peşə ixtisaslarına yiyələnmələri üçün lazımi infrastruktur yaradılıb. Burada zəruri ədəbiyyatla təhciz olunmuş kitabxana, oxu zalı və kompüter otağı var. Prezident İlham Əliyevin diqqət və qayğısı sayəsində cəmiyyətimizin həssas təbəqəsi olan qadın və yetkinlik yaşına çatmayan məhkumlar üçün yeni penitensiar müəssisələrin tikintisi ölkəmizdə aparılan köklü islahatların tərkib hissəsidir. Müəssisənin iki mərtəbəli tip sanitariya hissəsində həkim otaqları, müasir avadanlıqla təhsis edilmiş müayinə diagnostika və stomatoloji kabinetlər, laboratoriya, aptek, pediatr üçün və digər yardımcı otaqlar yerləşir. Müəssisələrin ərazisində inşa olunmuş iki mərtəbəli məktəb binasında sinif otaqları ilə yanaşı əmək, kompüter və digər otaqlar, idman zalları yerləşir. Burada yaradılmış şərait məhkumların, xüsusilə yetkinlik yaşına çatmayanların təhsil və peşə ixtisası almasına imkan verir. Dövlət başçısının istehsal sahələrinin genişləndirilməsi, bu fəaliyyətə sahibkarların, iş adamlarının cəlb edilməsi ilə bağlı tapşırıqlarına uyğun olaraq, yeni müəssisədə yaradılmış istehsal bölməsində məhkumlar toxuculuq, xalçaçılıq, biçmə, tikiş və şirniyyat sexlərində çalışacaqlar. Azərbaycan dövlətinin siyasi kursunda humanizm fundamental prinsiplərdən biridir. Prezident İlham Əliyevin bu vaxta dək imzaladığı 35F aktı ilə 6000 ədək məhkum bağışlanıb. Birinci vitse-prezident Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın təşəbbüsü ilə qəbul olunmuş 4 amnistiya aktı isə 40000-dən çox insanı əhatə edib. Zəfər günü münasibəti ilə elan edilmiş və bu ərəfədə icrası başa çatan amnistiya aktı isə dövlət başçısının humanizm siyasətinin növbəti təzahürü olmaqla daha böyük əhatə dairəsinə görə fərqlənib və 15000-dən çox şəxsə şamil olub. Eyni zamanda ölkədə ədliyyə sisteminin müasirləşdirilməsi ilə bağlı aparılan islahatlar çərçivəsində penitensiar xidmətin fəaliyyəti təkmilləşdirilir, cəza siyasəti humanistləşdirilir, məhkumların hüquqlarının qorunması, saxlanma şəraitinin, tibbi və digər təminatların yaxşılaşdırılması üzrə ardıcıl tədbirlər görülür. Eyni zamanda həbs yerlərində saxlanılan şəxslərin hüquq və azadlıqlarının genişləndirilməsi haqqında ayrıca qanun qəbul olunub. Cəza siyasətinin humanistləşdirilməsi məqsədilə cinayət qanunvericiliyinə 600 ədək dəyişiklik edilib. Bir çox əməllər dekriminallaşdırılıb və 2200-ə yaxın məhkum cəzadan azad olunub. Yeni penitensiar müəssisədə məhkumlarla görüşlər üçün ayrıca binada inşa olunub. Burada qısa müddətli görüş, eyni zamanda məhkumların ailə üzvləri ilə 3 günlük uzun müddətli görüşlərin təşkili üçün də hər cür şərait yaradılıb.
Eyni zamanda məhkumların azad cəmiyyətə tam hüquqlu üzv kimi qayıdışı daim diqqətdə saxlanılaraq onların sosial adaptasiyası ilə bağlı xüsusi qanun qəbul olunub. Vaxtından əvvəl şərti azad etmə institutu da effektiv tətbiq edilərək son 2 ildə 3500-dən çox məhkum vaxtından əvvəl şərti azadlığa buraxılıb. Xatırladaq ki, Bakının Zavrat qəsəbəsində yeni istintak təcridxanası, Naxçıvan Muxtar Respublikasında və Şəkidə müasir penitensiyar komplekslər inşa olunub. Gəncə və Lənkəran şəhərlərində, habelə paytaxtın Umbakı qəsəbəsində belə müəssisələrin tikintisi davam etdirilir. İki il döyüş hazırlığı planına uyğun olaraq quru qoşunlarının artilleriya bölmələrində ateş tapışırıqları icra edilib. Təlimdə artilleriya qurğularının döyüşə və səfər vəziyyətinə gətirilməsi, müxtəlif qoşun növləri ilə qarşılıqlı əlaqədə ateşi idarə etmə məşq etdirilib. Komandir heyətinin çevik qəbul etmə qabiliyyəti, qərar qəbul etmə qabiliyyəti, eləcə də hərbi qulluqçuların bilik və bacarıqları təkmilləşdirilib. Bölmələr şərti düşmən hədəflərini sərrast atəşlə məhv edərək qarşıya qoyulan tapşırıqları müvəffəqiyyətlə yerinə yetiriblər. ATƏT-in fəaliyyətdə olan sədri Polşanın Xarici İşlər Naziri Zbigniew Rau bu həftə Cənubi Qafqaza səfər edəcək. Qurumun mətbuat xidmətinin məlumatına görə Zbigniew Rau'nun regional səfəri martın 29-undan aprelin 1-nə dək davam edəcək. Səfər çərçivəsində o Gürcüstan, Azərbaycan və Ermənistanda olacaq. Məlumatda o da qeyd edilib ki, səfər Cənubi Qafqaz regionunda dinc əməkdaşlıq, dialoq və sabitliyin təşviqinə yönələcək. Mayın 26-29-unda ölkəmizdə keçiriləcək Türkiyənin ən böyük texnologiya festivalı Texnofest-də şəhid övladlarının xüsusi bacarıqlarının əks olunduğu təqdimat nümayiş etdiriləcək. Bu məqsədlə Yaşad Fondu robotexnikaya marağı olan 8-12 yaş aralığındakı şəhid övladlarını Azərbaycan Robotexnika Mühəndisliyi Akademiyasında kurslara cəlb edib. Xatırladaq ki, bugünə kimi fond tərəfindən təhsil istiqaməti üzrə 132 şəhid ailə üzvünün 168 müraciəti, 27 əlilliyi müəyyən olunmuş şəxsin 32 müraciəti təmin edilib. Ukraynada müharibənin 34-cü günüdür. Döyüşlərə ara verilməsə də İstanbulda Rusiya ilə Ukrayna arasında danışıqların növbəti raundu keçirilir. Türkiyənin İstanbul şəhərində Dolmabahçe Sarayında Rusiya ilə Ukrayna arasında danışıqların 5-ci raundu keçirilir. Türkiyə ev sahibliyi etdiyi bu dəfəki görüşün əhəmiyyətinə xüsusi vurğu edib. Belə ki, Prezident Rəcəb Tayyip Erdoğan danışıqlardan öncə Dolmabahçe'ye gələrək nümayəndə heyətləri qarşısında çıxış edib. Türkiyə lideri tərəfləri sülh üçün maksimum səy göstərməyə çağırır. Gelinən aşama itibarilə heyət üyələri olaraq sizlər tarihi bir sorumluluk üstləndiniz. Tüm dünya sizlərdən gələcək hayırlı və müjdəli haberləri bəkliyor. Liderlərinizin yönləndirməsilə barışın təməlini atıyorsunuz. İşinizi kolaylaştıracak her türlü katkıya biz hazırız. Daha sonra danışıqlar başlayıb. İlk olaraq Rusiya nümayəndə heyətinin rəhbəri, Rusiya Federasiyası Prezidentinin köməkçisi Vladimir Medinski ilə Ukrayna nümayəndə heyətinin üzvü, Xalqın Xidmətçisi Partiyasının parlament fraksiyasının rəhbəri David Araxamiya arasında təkbətək görüş olub. Ardınca isə danışıqlar geniş tərkibli formatda davam edib. Döyüşlərə gəlincə, Nikolayevdə aviasiya hücumu nəticəsində dövlət administrasiyasının binası dağılır. Həlak olanlar barədə hələ ki məlumat verilmir. Dağıntılar altında 8 nəfərin, 5 mülki şəxs və 3 hərbçinin qaldığı bildirilir. Bu arada Ukrayna Prezidenti Volodymyr Zelenski hərbi vəziyyət dövründə Ukrayna Silahlı Qüvvələri bölmələrinin yer dəyişməsi ilə bağlı məlumatların açıqlanmasına görə cinayət məsuliyyəti haqqında qanun imzalayıb. Bu barədə Ali Radanın Telegram kanalında məlumat verilib. Qanunu pozan şəxs 5 ildən 8 ilə qədər həbs cəzası ala bilər. Xavər Əliyeva, Fərd Abbasova, ASTB Xəbər.
buraxılışımız devam edir. Oğuz rayonunun Xaçmaz kəndi yaxınlığında meşə ərazisində yangın baş verib. Çağırış əsasında Fövqəladə Hallar Nazirliyinin Dövlət Yangından Mühafizə Xidməti, Oğuz rayonu yangından mühafizə hissəsinin qüvvələri əraziyə cəlb edilib. Havanın küləkli olmasına baxmayaraq, yangın qısa müddətdə söndürülərək geniş əraziyə yayılmasının qarşısı alınıb. Yangın nəticəsində təqribən 1,5 hektar sahədə quru ot və kol-kos yanıb. Sıx meşəlik ərazi yangından mühafizə olunub. Yangının söndürülməsində Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Meşə Təsərrüfatı Mərkəzinin əməkdaşları da iştirak edib. İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidməti tələbələrin bilik, bacarıq və şəxsi inkişafına dəstək məqsədi ilə 2022-ci ilin yayında Ali Təhsil Müəssisələrinin tələbələri üçün ödənişsiz yay təcrübə proqramı təşkil edir. Tələbələr nəzəri biliklərini praktikada tətbiq etmək, dövlət vergi orqanlarının işi ilə tanış olmaq, biliklərini artırmaq və sertifikat əldə etmək imkanı qazanacaqlar. Yay təcrübə proqramı 2 hissədən ibarət olmaqla iyulun 1-dən sentyabrın 2-sinə dək davam edəcək. Proqramda Bakı şəhərində təhsil alan tələbələrlə yanaşı, regionlarda təhsil alan tələbələrimizin iştirakına da şərait yaradılacaqdır. İlkin mərhələsi Dövlət Vergi Orqanının Şamaxıda Tədris Mərkəzində keçiriləcək yay düşərgəsi formatında keçirilməsi nəzərdə tutulur. Yay düşərgəsi müddətində təcrübəçilərimiz vergi sahəsinə dair təlimlər, korporativ mühitdə tələb olunan bacarıqların yetişdirilməsi ilə bağlı təlimlərdə və eyni zamanda da turistik məkanlara səyahətlər, komanda qurma tədbirləri ilə bağlı müxtəlif fəaliyyətlərin də təşkili nəzərdə tutulur. Bu saata çatdıracağımız məlumatlar bu qədər, hörmətli tamaşaçılar. Bir qədər sonra filmimizi Müqəddəs İrs sənədli filmi davam etdirəcək. Növbəti buraxılışımız isə saat 16:00-da olacaq. Nəzərdən qaçırmayın.